Ölkəmizə qayıdırıq. Göyçayda meyvələrin şahı olan narın yığımına start verilib. Bu il bol məhsul yetişdirən fermerlərin problemləri də az deyil. Son günlər güclü yağışlar məhsulun keyfiyyətinə təsirsiz ötməyib. Bəs mütəxəssislər nə deyir? 20 günə yaxın nar məhsul yığımı başlanılıb. Məhsuldarlıq pisləşir. Məsə kan ağpəsi, amma məlum bu axırıncı son 2 həftə, 2 həftə yarım dalbadal da yağışlar məhsullara xeyli təsir elədi. Çürümə, ləkələnmə narlarda çoxdur. Gürcüayların əsas xəlir mənbəyi nar bağlarındandır. Əsasən yəni, Vələş, Gülüşə, Şirin nar sortları becərən fermerlər e, bu il güclü yağış səbəbindən xeyli ziyanı düşüb. Rusiya bazarına satılır, əsas yerli bazarlarda alır, amma ən çox Rusiya bazarlarına gedir. Kiloqram məsələn mən başlamışıdım mat yarımdan, mat yarımdan. İndi bugünkü uşa 3-cü dərimi mən verirəm, məsələn, 80 köbüyə. Keyfiyyət dəyişəcək, qiymət də dəyişir. Bu il hərçənd mən 3 tondan yuxarı götürdüm. Hər dəfə yağanda təsəvvür eləyirəm, 20-30% məhsul məhv olur. Keçənlərin mən özüm hər öz həyatımda var. E, hədisə 150 topa onlarda belə e, hədisə vırırdıq 3 ton, 4 ton bir illərim 2 ton heç olmadı. Yağışlar hamısının partladı, töşdü. Dəçələrin üstündə olduğuna görə forması itir narın. Qiyməti də ona görə münasib olur, aşağı olur. Keçən illərin bir əldə gülöşəni verirdi indi 1 manat. Bu da qəşəng nardır. Özdə gülöşən ən yaxşı növüdür. Bax yağış görsün elədir. Yağış məhv elədir. Sonra bax. Bəlkə hamısı da fikirlədirsə, ləkələri görürsüz, qara ləkələr. Bunlar hamısı yağışın nəticələridir. Narçılıq sahəsi üzrə mütəxəssis Zaur Haciyev deyir ki, belə hallardan sığortalanmaq üçün çıxış yolu var. Yağıntının miqdarının çox olması, xəstəliklərin çoxalması və narlarda çürümələrin çox olmasında səbəb oldu. Komplekt mübarizə tədbirləri aparılmalıdır narçılıq sektorunda. Bu həm xəstəliklərə qarşı, həm Zərrə virüsləri qarşı, eyni zamanda bunlarla yanaşı alaqotlarına qarşı da keyfiyyətli dərmanlardan istifadə etməklə mübarizə aparılmalıdır. Mütəxəssis qeyd etdi ki, hazırda düzgün aqrotexniki qulluq göstərilmiş bağlarda həm məhsuldarlıq, həm də keyfiyyət göstəriciləri yüksəkdir. Səadət Ayazqızı Samir Cəbiyev, İsmail Əmirli, ATV xəbər, Göyçay.